Şirvanşəhər Polis Şöbəsində əməkdaşlarının keçirdikləri tədbirlər zamanı vətəndaşlara qarşı dələduzluq edən qadın saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunda Şirvan TV verilən məlumata görə keçirilən əməliyyat tədbirləri nəticəsində 2 nəfər şəhər sakinini aldadaraq onların pullarını dələduzluq yolu ilə mənimsəyən Abşeron rayon sakini əvvəllərdə eyni əməllər görə məhkum olunmuş Nəzrin Əcdarova saxlanılıb. Nəzrin Əcdarova zərər çəkənlərin etibarından istifadə edərək onlara güzəşli mənzil almalarını, eləcə də övladlarının ali təhsil məsələlərində təhsil haqlarını ödəniş etdirəcəyi və təqaüd düzəldəcəyi barədə yalan vədlər verərək, ümumilikdə 14.000 manada yaxın pulunu dələduzluq yolu ilə ələ keçirib. Faktla bağlı cinayət işi başlanılıb. Nəzrin Əcdarova barəsində məhkəmənin qərarı ilə həbs qəti imkanı tədbiri seçilib. Nəzrin Əcdarovanın əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər. İbrahim Vəzirov, Şirvan TV.